Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda orta aylık pensiyanın məbləğində artım gözlənilir. İqaz xəbər verir ki, bu Hesablama Palatasının Dövlət Sosial Müdafiə Fondunun 2023-cü il üzrə büdcəsi ilə bağlı rəyində əksini tapıb. Rəydə bildirilir ki, əmək pensiyaları haqqında bir pensiya nömrəli forma statistik hesabata əsasən cari ilin 01 yanvar tarixinə ölkə üzrə orta aylık pensiya məbləği 331,8 manat olduğu halda ilin birinci yarısında 36,2 manat veya 10,9% artarak 368,000 manat təşkil edib. Artım pensiyanın hər üç növ üzrə baş verib. Qeyd olunur ki, cari ilin birinci yarısında yaşa görə pensiyalar 37,7 manat, əlilliyə görə pensiyaların 31,8 manat, ailə başçısının itirməyə görə pensiyalar isə 29,8 manat artırılıb ki, bu da minimum pensiya məbləğinin artırılması, əmək pensiyalarının sığorta hissəsinin indeksləşdirilməsi və cari ilin 01 yanvar tarixinə dək əmək pensiyası təyin edilmiş şəxslərə maddi yardımın ödənilməsi hesabına baş verib. Minimum pensiya məbləğinin daha yuxarı həddə çatdırılması və pensiyaların sığorta hissəsinin indeksləşdirilməsi ilin birinci yarısında həyata keçirildiyindən pensiya məbləğlərindəki nəzərə çarpacaq dəyişiklik bu dövrdə müşahidə edilib. İlin ikinci yarısında isə pensiya məbləğlərində kəskin dəyişiklik yarada biləcək halların gözlənilməməsi səbəbindən növbəti ilin əvvəllərinə orta aylık pensiya məbləğləri aşağı artımla proqnozlaşdırılıb. Belə ki, növbəti ilin əvvəlində yaşa görə orta aylık pensiyanın 0,1 manat azalması, əlilliyə görə orta aylık pensiyanın 0,4 manat artması fonunda ümumi orta aylık pensiyanın 1,4 manat artarak 369,4 manat həddində olması gözlənilir ki, bu da ailə başçısını itirməyə görə pensiya növündə gözlənilən artım ilə əlaqədardır. Növbəti ilin sonunda isə orta aylık pensiya məbləğinin ilin əvvəli ilə müqayisədə 52,6 manat və ya 14,2% artaraq 422 manat olacağı proqnozlaşdırılır. Hüquqi aktlara əsasən indeksləşmənin orta aylık əmək haqqının artım tempinə uyğun aparıldığını diqqətə alaraq qeyd etmək olar ki, pensiyaların orta aylık məbləğində nəzərdə tutulmuş artım tempi cari ilin əvvəli ilə müqayisədə sonuna orta aylık əmək haqqının 14,5% faizinin səviyyəsində artımına uyğundur.